Azərbaycan Mina Təmizləmə Agentliyinin əməkdaşı Bəhruz Mahmudov birinci Qarabağ müharibəsində itkin düşən atasının axtarışındadır. Onu elə mina təmizləmə sahəsinə gətirən də məhz bu amildir. İşğaldan azad olunan ərazilərdə hansısa kütləvi məzarlıq və ya insan skeletləri aşkarlananda atasının da orada basdırıldığını ehtimal edir. Amma bugünə kimi ehtimalları özünü doğrultmayıb. Mən 2005-ci ildə bu Anama təşkilatına sənəd verdim və o gündən bu günə bu işdə çalışıram. Məni məhz bu sahəyə gətirən amillərdən biri də mənim atam da 1993-cü ildə birinci Qarabağ müharibəsi zamanı itkin düşmüşdür. Hələ də ondan bu günə qədər heç bir taliyindən bir məlumat ala bilmirik. Anama əməkdaşı deyir ki, fəaliyyət göstərdiyi sahə insandan təmkin və soyuqqanlılıq tələb edir. Əgər iş başında olarkən şəxsi həyatda qarşıya çıxan hər hansı fərdi çətinliyin yükü ilə fikirli olarsansa, ani diqqətsizlik bədbəxt hadisəyə səbəb ola bilər. Bəhruz deyir ki, torpaqlarımızın işğaldan azad edilməsindən sonra bu işə daha da məsuliyyətli yanaşmağı vacib hesab edib. Anamanın digər əməkdaşları da hər günü riskli olan bu işin öhdəsindən xüsusi diqqətlə gəlməyə çalışırlar. Uzun illərdir qurumun əməkdaşı kimi fəaliyyət göstərən Müşfiq Namazov gördüyü işin məsuliyyətini yaxşı dərk edir. Vətən müharibəsindən sonra bizim də üstümüzə düşən öhdəliklərdən biri budur ki, ərazilərin minalardan təmizlənməsini həyata keçirdirik. Çalışdığımız ərazi Füzuli rayonunun aşağı Seydəhməti kəndi ərazisidir. Cəbhə boyu bu ərazi minalarla çox zəngin, sıx bir şəkildə əhatə olunub. Biz də öz işimizlə qürur duyuruq, şərəf duyuruq, öz öhdəliyimizə düşən işi layiqincə yerinə yetiririk. Bugün azad edilən ərazilərdə tapılan kütləvi məzarlıqlar illərlə gözü yolda qalan ailələr üçün ümid çırağı yandırır. Bəhruz Mahmudov da hər dəfə mina təmizləmə əməliyyatları zamanı atası ilə bağlı ümidlərinin reallığa çevriləcəyinə inanır. Bundan qabaq da biz bundan yuxarı kətdə belə bir əməliyyat aparmışdıq. Orada da belə bir məzarlıq aşkarlamışdıq. Orada da mən iştirak etmişəm və orada da heç bir biz özümüz atamızdan bir olmayıbdı bir işarə. Mina təmizləmə əməliyyatlarının həyata keçirildiyi ərazilərdə görülən işlər indi hər bir əməkdaşdan yüksək peşəkarlıq tələb edir. Bu peşəkarlığı canında daşıyan anama əməkdaşları hər gün ərazilərimizin mina və partlamamış sursatlardan təmizlənməsi üçün var güclərini səfərbər edirlər. Daşqın Abdullayev, Zamir Əhmədov, Aytən Nuriyeva, Füzuli.